İtaliyanın El Giornale, Faro di Roma, Agenzia Nova və ANSA notizie mətbuat orqanları aprelin 13-də Prezident İlham Əliyevin ADU universitetində keçirilən Cənubi Qafqaza yeni baxış müzakirəsindən sonra İnkişaf və Əməkdaşlıq adlı beynəlxalq konfransa fikirləri barədə yazılar tərcib edib. Yazılarda 15 ölkədən, o cümlədən İtaliyadan olan beyn mərkəzlərinin nümayəndələrinin iştirak etdiyi konfransın 3 saatdan artıq davam etdiyi vurğulanıb. Məqalədə Azərbaycan prezidentindən statlara yer verilib. Qeyd olunub ki, İtalyan tədqiqatçıların suallarını cavablandıran Azərbaycan prezidenti İtaliyanın yaxın dost və tərəfdaş olduğunu, İtaliya münaqişənin həlli ilə bağlı bir mənalı və ədalətli yanaşmaya görə minnətdarlığını bildirib. Stat: "Bu mövqeyə aidən ifadə etmək o qədər də asan məsələ deyil. Xüsusilə də Avropa İttifaqı ailəsində Ermənistanın güclü tərəfdarları var. Onlar hər zaman münaqişə qurbanları ilə işğalçı qüvvələri eyni tərəziyə qoymağa çalışıblar yəni mövqeyiniz bu əməkdaşlığın vacib əlaməti olub. Yazılarda həmçinin prezident İlham Əliyevin fikirlərinə istinadla Azərbaycan-İtaliya əməkdaşlığının müharibə zamanı və müharibədən sonrakı dövrdə sınaqdan keçdiyi vurğulanır. Məqalələrdə işğaldan azad olunan ərazilərin minalardan təmizlənməsi mövzusu da yer alıb. Qeyd olunub ki, Ermənistanın yerləşdirdiyi minalar nəticəsində səssiz qırğınların sayı Azərbaycan tərəfinin haqlı olduğunu sübut edir. Nərmin Aydınqızı, Baku TV.